Şəhidimizin anasının bizə hədiyyəsi var idi. Gəl açaq görək, mən açmadım, dedim sizi gördüyüm də. Açaq görək, bunun içində bizə dedi, simbolik bir hədiyyədir. Nə oldu, mən də bilmədim. Uşaqların xoşuna gəldi. Gəl sizlə baxam açaq. Görək, bax, bunun içində bizə nə hədiyyə verir. Bugün də müəllim günüdür. Həmçinin sizə hədiyyə olsun. Kızıldan değerli, kıymetli, bak bunun üstünde değil mi? Ne var? Paris'tir. Bak her birimiz, bak Paris. Gördünüz mü? Bizi bunu bildiririz böyle. Bak böyle koy, hem yarışta, hem derslerimizde. Bak ama ihtiyatlı olsunmasın. Çünkü hediyemiz de bilir. Değil mi? Evet. Hoşunuza geldi, beğendi. Bale. Ne güzel hediyedir. Ha? Çok sağ olun.